Ey insanlar! Allah Allah demeyince işler düzelmez. Doğru yolu görürken eğri yoldan gitmeyin. Ana hakkı, Allah hakkı, ata hakkı, Tanrı hakkıdır. Bir igidin dağ yumrusunca varı devleti ola yığar, toplayar, kısmetinden artık yemez. Azizlerim, Novruz bayramınız mübarek olsun, bayrağınız uca olsun, devletiniz ebedi olsun. Əziz Şəmkirlilər və şəhərimizin qonaqları, sizləri Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Bahar bayramı sizə uğur gətirsin, qazanc gətirsin. Mübarek olsun Novruz bayramınız.